Xalq artisti Mələk xanım Eyyubovanın gəlinin səhhəti ilə bağlı yayılan xəbərlərə münasibət bildirib. Sferaz xəbər verir ki, məsələ ilə bağlı məlumat almaq üçün Oxazın əməkdaşı xalq artisti Mələk xanım Eyyubova ilə danışıb. Xalq artisti ötən günlərdə Mələk xanım Eyyubova oğlu Cəfər Nəcəfov Instagram hesabında yoldaşının səhhəti ilə bağlı paylaşım edib. O, həyat yoldaşında böyrə çatışmamazlığı yarandığını, həyata təhlükəsi olduğunu deyib. Heç bir təcili yardım qəbul etmədiyini vurgulayıb. Xalq artisti ailə problemləri ilə gündəmdə olmağı sevmədiyini dilə gətirib. Ümumiyyətlə, bir neçə gündür ki, bizi sevən dostlarımız, sənətimə hörmət edən insanlar çox narahat olublar. Əslində, bu, hər bir kəsin evində yaşana biləcək problemdir. Lakin, sənət adamı olduğumuz üçün bu problemlər də işıqlanır. Hətta bəzən insanlar buna qıcıqlanırlar. Dilə gətirirlər ki, niyə müğənnilərin ailələrini işıqlandırırsınız? Demək lazımdır ki, bu insanlar ömürlərini sənətə fəda ediblər. Hər birinin ailəsində olan problemlər insanları narahat edir. 40 ildir sənətdəyəm, hər zaman gündəmdə olmuşam, lakin heç bir problemi bölüşməmişəm, yazmamışam, bildirməmişəm. Xanəndə oğlunun şok vəziyyətdə paylaşım etdiyini söyləyib, sadəcə oğlum şok vəziyyətində idi. Gəlinimin iki böyrəyinin birdən-birə sıradan çıxması onu bu vəziyyətə saldı. Gecə bizi heç bir xəstəxana qəbul etmədi, çox ağır olduğunu bildirdilər. Siz həkimsiniz, borcunuzdur ki, hər bir kəsə o yardım edəsiniz, onlar xəstəyə yaxın durmadılar. Bu nə dərəcədə düzgündür? Oğlum o vəziyyətdə paylaşım edib, tanınmış bloggerdir. Tanınmış insan olduğu üçün sürətli şəkildə yayıldı, hər kəs bildi. Mən kimisə narahat etmək istəməzdim. Şükürlər olsun ki, kritik vəziyyətdən artıq çıxıb. Artıq 70% öz sağlamlığına qovuşub. Yardım istəyən şəxs deyiləm. Bütün sənət dostlarım sağ olsunlar. Hər kəs mənəvi dəstəyini, doğmalığını nümayiş etdirdi.